komissiyadan çıxıb. Heç bir sala gördü onu niyə aparırdılar əslində? Xəstə uşağı aparmaz. Qonşularımız onda xəstəlik görməmişik. Uşaqlar hamısını özümə düşəm. Başqa adamlar otub bir şey də yoxdur. Öz balamın qanını almaq istəyirəm. Başqa iş nə istəyirəm? Sən tezdən prokuratura gedirəm. Vso. Bundan başqa iş nə deyə bilmirəm. Siz çağırıb var, özü gedəcək. Bəli, çağırıb. Məni çağırıblar, sabah prokuraturadayım. Bugün kimlər gəlir? Mən o bir adam çağırır. İcra hakimiyyəti nümayəndələri gəlmişdi. Deputatlardan Qənirə Paşayeva gəlmişdi. Sonra Azad Aydın müəllim idi. Kim idi deputat? Aydın müəllim, bəli. Aydın müəllim idi gəlmişdi. Yəni ki, bəs prokuraturadan kim çağırır? Zakir Qaralov. Şəxsən. Çünki iş sabahlarım Zakir Qaralov qalxızacaq. Məni çəkmir xarici də başçısı da gəlmişdi. Yox, bizə başçısı Azərbaycanda yoxdur. Mahvin idi. Çünki Bakıda yoxdur deyə. O nümayəndəlik buna köməkliyi olunub. Yəni buna müraciət olundu ki, bütün köməklik icra hakimiyyətindən gələcək. Yəni o çastan buna bir köməklik yoxdur. Heç onlar maraqlanmayıblar hər bir hissədən. Valla yox, heç kim yox. Gəlməliydilər. Bu günlərim Zeyn Qurulu valideyni şantaj edirlər ki, yox. Başqa yox, valideyni şantaj edirlər ki, sizə kim şərait yaradı bu şəkilləri YouTube-a, internetə buraxmışsınız. Valideyni özü. Gəlin, bu valideyni sayılırsınız. Siz xalasınız. Yəni ki, biz dünən Müdafiə Nazirinin mətbuat katibi ilə mən özüm danışmışam. Canlı-canlı kamera. Belə telefonda danışmışam mikrofonla. Bu yana çəkin mənim. Mən özüm orada açıqlamasını da. Dedi, əskərimiz ürək çatışmamazlığından ölüb. Dedim, sizdə başqa informasiya yoxdur. Dedi, yox, bizdə başqa informasiyamız yoxdur. Dedim, necə yəni, bu uşağın ürək çatışmamazlığı ilə olan uşaq hərbi xidmətə gedir. Dedim, mənə belə məlumat gəlib. Dedim, ondan başqa heç bir məlumatınız yoxdur, dedi, yox. Dedim, onda zəhmət çəkin, internetdə, saytlarda baxarsınız. Bu əskər necə? Məni necə götürüb, şeydə, Şəmkir meçidində yudusurub gətirmişəm. Yox, meçiddə. Meçid, hər rayonun özü meçidi var. Daşkəsənin də, Daşkəsənin dedin, meçidinə mənə meyit deyil, verilib saat 5-də. İlkisi. Hə, axşam deyir, biz yola düşmüşük 8.